əziz izləyicilər. Bu videoda mən Kaspi Test Bankının 7-ci fəsli olan mexaniki rəqslər və dalğalar fəslinin 1-dən 50-yə qədər olan testlərin izahını verəcəm. Birinci testdə deyilir: rəqsi hərəkətdə T bölünsün N nisbəti hansı fiziki cəmiyyət təyin olunur? Yəni bu nisbətlə hansı fiziki cəmiyyət təyin olunur? Əlbəttə biz bilirik ki, T bölünsün N nisbəti, yəni belə deyək, böyük T bərabərdir, kiçik T bölünsün N nisbəti rəqsin perioduna uyğundur. Yəni bu nəyin düsturuymuş? Rəqsin periodunun düsturudur. Doğru cavab hansı variantı olacaq? A variantı. Davam edək. Yerdəyişmə ilə mütənasib olan və yerdəyişmənin əksinə yönəlmiş qüvvənin təsiri altında yaranan rəqslərə harmonik rəqslər deyilir. Doğru cavab hansı variantdır? D variantı. Periodik dəyişən xarici qüvvənin təsiri altında yaranan rəqslərə isə biz deyirik, nədir? Məcburi rəqslərdir. Ümumiyyətlə, mexaniki rəqslər 3 yerə bölünür. Sərbəst, məcburi, bir də nədir? Məxsusi rəqslər. Sərbəst rəqslər xarici qüvvələrin təsiri nəzərə alınaraq daxili qüvvələrin hesabına baş verən rəqslərdir. Məxsusi rəqslər ancaq daxili qüvvələrin hesabına baş verən rəqslərdir. Məcburi rəqslər isə xarici məcbur edici qüvvənin təsiri hesabına baş verən rəqslər. Burada periodik dəyişən xarici qüvvənin təsiri hesabına baş verən rəqs deyir. Bu da məcburi rəqslər olacaq. Doğru cavab C variantı. Harmonik rəqsin periodu zamanda necə asılıdır? Ümumiyyətlə, harmonik rəqsin periodu, tezliyi, dövrü tezliyi zamandan asılı deyil. Doğru cavab nə oldu? 4 olan variant. Baxaq görək, o da Y variantı olacaq. 4-də deməli hansı variant oldu? Y variantı. Növbəti 5-ci testdir. Harmonik rəqslərin tezliyi rəqs periodundan necə asılıdır? Tezliyin düsturunu biz yazsaq 1 bölünsün T olacaq. Əlbəttə, harmonik rəqslərin tezliyi periodundan necə asılıdır? Tərs mütənasib asılıdır. Tərs mütənasib asılığa da uyğun qrafik hansı qrafikdir? Birinci qrafik. Doğru cavab hansı variantı olacaq? A variantı. Ədədi qiymətcə 1 saniyədəki rəqslərin sayına bərabər olan fiziki cəmiyyət necə adlanır? Vahid zamandakı, yəni 1 saniyədəki rəqslərin sayına bərabər olan fiziki cəmiyyət rəqsin tezliyi adlanır. Doğru cavab hansı variant oldu? B variantı. Ümumiyyətlə, burada çaşdırıcı variant kimi D variantında veriblər, dövrü tezliyi. Dövrü tezliyi ümumiyyətlə 1 saniyədəki rəqslərin sayı deyil. 2pi radyandakı rəqslərin sayına biz dövrü tezlik deyirik. Növbəti testimiz deməli 7-ci testdir. Dövrü tezlik ədədi qiymətcə tam bir rəqsə sərf olunan zamandır. 1 saniyədəki rəqslərin sayıdır. 2pi saniyədəki rəqslərin sayıdır. Bəli, elə doğru cavab hansı variantı oldu? C variantı olacaq. Yəni 2pi saniyədəki rəqslərin sayı və yaxud 2pi radyandakı rəqslərin sayıdır. Maddi nöqtə A və B nöqtələri arasındakı harmonik rəqs edir. Rəqs amplitudu hansı nöqtə arasındakı məsafədir? Baxın, rəqsin amplitudu demişdik ki, rəqs edən cisim tarazlıq vəziyyətindən maksimal uzaqlaşdığı məsafədir. Bax, burada O-dan B-yə maksimum uzaqlaşır. Bir də oradan hara? A-ya maksimum uzaqlaşır. Yəni, bizdən soruşsa rəqsin amplitudu haradır? O-A məsafəsidir. Yəni, bu məsafəsidir. Və ya biz digər halda isə nə deyirik? Bu məsafədir. Yəni, ikisindən biri olacaq. Baxaq görək, varmı? 0C olmaz. A variantını atırıq. Sonra B-də deyir AD, xeyir. OA, bəli, elə doğru cavab hansı variant olacaq? 8-də C variantı olacaq. Davam edək. Rəqs edən maddi nöqtənin B kənar vəziyyətindən tarazlıq vəziyyətinə doğru hərəkət edir. G nöqtəsinə sürət və təcil vektorların istiqaməti hara doğru? Baxırıq, buradan C nöqtəsində biz zaten görürük. Hara doğru sürət vektorunun istiqaməti? Bura doğrudur. Biz bilirik ki, burada təcil nədir? Sıfırdır. Daha doğrusu sürət nədir? Sıfırdır. Sıfır. Təcil isə maksimumdur. Təcil maksimum. Onda bu nöqtədən belə hərəkət etdikdə necə hərəkət edəcək? Sürəti sıfır, təcili maksimumsa bu nöqtə. Demək, geri qaydanda sürət artacaq. Amma təcil neynəyəcək? Təcili isə azalacaq. Deməli, bu hərəkət azalan təcillə yeyinləşəndir. Necə hərəkət oldu? Azalan təcillə
yeyinləşən. Əgər yeyinləşən deyiriksə, sürətlə təcil bir-birinə necə yönəlir? Eyni istiqamət. Əgər sürət sola doğru yönəlirsə, onda təcilimiz də hara doğru yönələcək? Sola doğru yönələcək. Yəni, hər ikisinin istiqaməti sola doğru. Baxaq görək var mı elə variant? Hər ikisinin sola doğru. Doğru cavab 9-da nə oldu? D variantı. Bu 9-cu testdə bəli, D variantı olacaq. Rəqs edən maddi nöqtə O tarazlıq vəziyyətindən B kənar vəziyyətinə doğru hərəkət edir. C nöqtəsi vəziyyətində maddi nöqtənin impulsunun və ona təsir edən qüvvə impulsunun istiqaməti hara doğru? Biz bilirik ki, impuls həmişə sürət istiqamətinə yönəlir. Qüvvə impulsu isə, yəni F vurulsun delta T hasili isə həmişə qüvvə istiqamətinə yönəlir. Bunu biz yaxşı bilirik. Və yaxud da eyni qaydada F vurulsun delta T hasili təcil istiqamətində. Yəni, sonuncu variantı deməyimiz düşünürəm ki, daha məqsədə uyğun olar. Bax, bunu. Bir də nədir? Bunu biz nəzərdə saxlamalıyıq. Yaxşı, indi baxırıq. Kənara doğru hərəkət edir. Sürət hara doğrudur? Bax, V-si sağa doğrudur. İmpulsu hara doğru olacaq? Bu da impulsu da sağa doğru olacaq. Niyə? Çünki biraz öncə nə dedik? Sürətlə impuls həmişə eyni istiqamətdə yönəlir. Yaxşı, C vəziyyətinə doğru deyir. Yəni, nə deyir bizə? B kənar vəziyyətinə doğru hərəkət edir. C nöqtəsində maddi nöqtənin impulsun və ona təsir edən qüvvə impulsun istiqaməti. Baxırıq. Bu nöqtədə biraz öncə dediyim kimi sürət sıfırdır. Amma təcil nədir? Maksimumdur. Yəni, maksimum qiymət alır. Bu nöqtədə isə, gəlin yazaq, sürət maksimumdur. Maksimum. Təcili isə nədir? Sıfıra bərabərdir. Belə deyək. Yaxşı, onda biz O kənar vəziyyətindən C-yə doğru hərəkət edən zaman və yaxud da C vəziyyətində deməli, təcili neynəyəcək? Burada maksimumdur, burada sıfırdır. Təcil artdı. Qəşəng. Amma sürət neynədir? Burada sıfırdır, burada maksimumdur, azaldı. Təcil artıb, sürət azalsa deməli, yavaşlayan hərəkətdir. Yaxşı, yavaşı. Bax, sürət neynədir? Azaldı. Təcil neynədir? Artdı. Yavaşlayan. Yavaşlayanda da demişdik ki, həmişə sürətlə qüvvə bir-birinə necə yönəlir? Əks yönəlir. Deməli, sürət sağa doğrudursa, onun da qüvvə vektoru hara doğrudur? Sağa doğru. Qüvvə vektoru və ya təcil vektoru sağa doğrusu, onda qüvvə impulsu, yəni F delta T hasili də eyni qaydada hara doğru? Sola doğru yönələcək. Deməli, impuls sağa doğru, baxaq, D ola bilər ya da Y variantı ola bilər. Amma qüvvə impulsu isə sola doğru. Elə doğru cavab hansı variant oldu? 12 testdə Y variantı olacaq. Davam edək. Növbət testimiz 11-ci testdir. Rəqs edən maddi nöqtə aralarındakı məsafə 20 cm A və B nöqtələri arasında rəqs edir. Maddi nöqtə O tarazlıq vəziyyətindən B kənar vəziyyətinə doğru, baxın, O tarazlıq vəziyyətindən B kənar vəziyyətinə doğru neçə saniyə gəldi? 1 saniyə gəldi. Qəşəng. Yəni, biz bilirik də, bizim nəyimiz? Periyodumuz 4 dənə nəyə bərabərdir? Amplituda bərabər. Yəni, 4 amplitud gediriksə, bir periyoda bərabər olacaq. Yaxşı, buradan O-dan B-yə 1 saniyə gəldi. Geri, B-dən O-ya da 1 saniyə. Oldu neçə saniyə? 2 saniyə. Sonra O-dan A-ya 1 saniyə gəldi. 3 saniyə oldu. Sonra A-dan da O-ya 1 saniyə gəldi. Ümumilikdə bizim periyodumuz neçə saniyə oldu? 4 saniyə oldu. Periyodu tapdıq. 4 saniyə. Bəs nəyimizi soruşur bir də? Amplitudu soruşur. Biraz öncə nə dedik? Gedilən yol və yaxud da periyod amplitudun 4 misinə bərabərdir. 4x-i. Bizim amplitudumuz neçədir? Hə, bizdən nəyi soruşur? Amplitudu soruşur. Heç gedilən yol yox, amplitudu soruşduğuna görə harmonik rəqsdir. Elə birbaşa gedək. A və B nöqtələri arasında rəqs edir. Maddi nöqtələrin nə deyir? Nöqtələr arasında rəqs edən maddi nöqtə aralarındakı məsafə 20 cm. Bura ümumi neçə santimetrdir? Bax, bura ümumi 20 santimetrdir. Bizim rəqsin amplitudu isə, bax, bu hissədir. Onda ümumi 20-dirsə, amplitudumuz nə qədər olacaq? 10 santimetr olacaq. Demək, amplitudumuz 10 santimetr. Amma bizim periyodumuz isə 4 saniyədir. Doğru cavab hansı variantı olduğunda D variantı olacaq. Sönən rəqslər zaman keçdikcə tezliyi kiçilən rəqslərdir. Xeyr, tezliyi və periyodu dəyişmir.
Amplitudu kiçilən rəqslərdir. Bəli, elə doğru cavab hansı variant olacaq? B variant. Digər variantlara baxaq. Periodu kiçilən rəqslərdir. Xeyr, dəyişmir. Amplitudu böyüyən, xeyr, onda sönməyən olur. Ümumiyyətlə, amplitud artan rəqslər yoxdur normalda. Rəqs amplitudu və tezliyi kiçilən rəqslərdir. Xeyr, amplitudu kiçilə bilər, amma tezliyi dəyişmir. Tezliklə işimiz yoxdur. Rəqs amplitudu 30 cm maddi nöqtə bir rəqs periodu ərzində nə qədər məsafə qət edər? Bir rəqs periodu ərzində qət etdiyim məsafə amplitudun 4 mislinə bərabərdir. 4 vurulsun, amplitudumuz da 30-dur. Bu da bizə nə verir? 120 cm verəcək. Baxaq ki, o da hansı variantdadır? E variantı. Maddi nöqtə 5 tam rəqs etmiş və bu zaman 4 metr yol getmişdir. Rəqsin amplitudunu tapın. Gedilən yolun düsturu n vurulsun 4xm-dir. Burada yerinə qoyaq. Ümumi getdiyimiz yol neçədir? 4 metrdir. 5 vurulsun 4 vurulsun xm. Buradan xm-i tapsaq bizə neçə qalacaq? 4 bölünsün 20 qalacaq. Burada 4-ə ixtisar edəsək 5-də 1 eləyəcək. 5-də 1-də 0,2 metr, yəni 20 cm olacaq. Doğru cavab hansı variant oldu? A variantı. 15-ci testdə deyilir ki, x bərabər 0,4 kosinus 10 pi t qanunu ilə rəqs edən maddi nöqtənin rəqs amplitudu və rəqs periodunu müəyyən edin. Baxın, rəqsin amplitudu bu hissədir. Bax, xm hissəsi buradır. 0,4. Doğru cavab nədir? B, C, bir də nədir? Y variantı ola bilər. Periodda tapaq. Omegası isə, bax, neçə pidir? 10 pidir. Bax, omega 10 pidir. Bizdən omeganın da düsturunu bilir. Omega bərabər 2 pi bölünsün t'dir. Periodun olan düsturu. Buradan t'ni tapsaq, 2 pi bölünsün omega olacaq. 2 vurulsun pi'ni zaten verməyib. Belə 2 pi kimi yazaq. Bölünsün, omega da neçədir? 10 pidir. Burada pi'lər ixtisar getdi. 0,2 saniyə. Bizə nə verdi? Deməli, periodumuz 0,2 saniyə və amplitudumuz isə 0,4 metr olacaq. Doğru cavab B variantı olur. 16-cı testdə deyilir ki, 0,4 sinus 20 pi t qanunu ilə rəqs edən maddi nöqtənin rəqs tezliyini tapın. Bizə yenə bu hissə lazımdır. Bu hissə nədir? Omegadır. Omega nə qədər verib? 20 pi verib. Yaxşı, omeganın tezliyinə olan düstur lazım. Omega bərabər 2 pi nüdür. Buradan biz nü'nü tapsaq, nü bərabər omega bölünsün 2 pi olacaq. Omegamız 20 pi bölünsün 2 pi. Bu pi'lər ixtisar getdi. 20'ni 2'yə bölsəm 10 Hz verəcək. Doğru cavab hansı variant oldu? D variantı olacaq. Rəqs amplitudu 2 metr, periyodu isə 4 saniyə olan rəqsin tənliyini qurun. Gəlin, rəqsin tənliyini buradan yazaq. X bərabərdir. Xm kosinus, sinusdan verildiyinə görə sinus yazaq. Sinus omega t. Baxırıq. Xm'imiz nə qədər verib? 2 metr verib. Xm'imiz var. Deməli, xm 2 metr verib. Amma bizə omega lazımdır. Omega necə taparıq? Periyod verilibsə 4 saniyə. Periyodun olan üstü 2 pi bölünsün nədir? T yaza bilərik. 2 pi bölünsün, t'miz də 4'dür. Bizə 0,5 pi olacaq. Gətirib tənlikdə yerinə qoysaq, onda tənliyimiz belə olacaq. X bərabər xm-in yerinə 2 qoyuruq. Sinus omeganın da yerinə 0,5 t qoya bilərik. Deməli, 0,5 pi t olacaq. Baxaq görək, varmı ilə variant? Əlbəttə var. Doğru cavab hansı variant oldu? C variantı olacaq. Növbəti testimiz 18-ci testdir. Deyir ki, hansı tənliklə verilmiş rəqsin tezliyi ən kiçikdir? Baxaq, rəqsin tezliyinin düsturunu biz bilirik. Nə idi? Nü bərabərdir. Omega bölünsün 2 pi'dir. Omeganı, məsələn, A variantında 20 pi'ni mən 2 pi'yə bölsəm 10'dur rəqsin tezliyi. Bax, A'da 10'dur. B'də 60 pi'ni 2 pi'yə bölsəm 30'dur. C'də 30 pi'ni 2 pi'yə bölsəm 15'dir. D'də 40 pi'ni 2 pi'yə bölsəm 20'dir. Y'də 10 pi'ni 2 pi'yə bölsəm 5'dir. İndi bizdən nəyi soruşur? Ən kiçikdir. Ən kiçik olan variant hansı oldu? Y variantı olacaq.
Hansı tənlikdə verilmiş rəqsin periodu ən kiçikdir? Periodun düsturunu yazır. T bərabərdir. 2 pi bölünsün. Nədir? Omeqadır. Yerinə qoyaq. Baxırıq. Omega birinci halda neçədir? 20 pidir. B'də 60 pidir. C'də 30 pidir. Burada neçədir? 10 pidir. Burada isə neçədir? 40 pidir. 1-2 pini həmin ifadələrə bölməliyik. Məsələn, A variantında 2 pini 20 piyə bölsəm, 1 bölünsün 10 qalacaq. B'də 60 pini 2 pini 60 piyə bölsəm, 1 bölünsün 30 qalacaq. C'də 30 pini 2 pini 30 piyə bölsəm, 1 bölünsün 15 qalacaq. 2 pini 40 piyə bölsəm, 1 bölünsün 20 qalacaq. Burada isə 10 pini 2 pini 10 piyə bölsəm, 1 bölünsün 5 qalacaq. İndi bizdən ən kiçikdir deyil. Ən kiçik olması üçün təbii ki, məxrəci nə olmalıdır? Ən böyük olmalıdır. Məxrəci ən böyük olanda hansı variantdadır? B variantında olur. Doğru cavab B variantı. 20. X bərabər 0,5 sinus 2 pi t qanunu ilə harmonik rəqs edən maddi nöqtə 10 saniyə ərzində neçə metr yol gedər? Baxaq. Biz biraz öncə düsturumuzu necə yazmışdıq? Ümumiyyətlə, gedilən yolun düsturu necə idi? S bərabərdir n vurulsun 4xm'dir. İndi biz bunu tapmalıyıq. Tapaq. Yaxşı. Burada xm'i bilirik. 0,5'dir. Bəs n'i bilirik mi? Neçə dövr etdiyini bilmirik. Ona görə biz belə bir şey edək. Buradan periodu ya tezliyi ikisindən birini tapaq. Tapsaq buradan neçə olacaq? Deməli, omega bərabərdir 2 pi nü düsturundan tezliyi tapaq. Fikir verin. Bizim omegamız 2 pi'dir. Bərabərdir 2 pi nü olacaq. Buradan nü'nü tapsaq neçə verdi? 1 saniyə verdi. Elə periodumuz da neçə saniyə olacaq? T də 1 saniyə olacaq. Onda 10 saniyə ərzində neçə dövr rəqs edəcək? Rəqslərin sayının düsturunu biz bilirik. Nə? Kiçik T bölünsün. Böyük T'dir. Kiçik T'miz neçədir? Neçə tapdıq? 10 verib, daha doğrusu bölünsün 1. Bizə nə verdi? 10 dövr. Daha doğrusu 10 rəqs. Onda yerinə qoyub tapsaq, 10 vurulsun, 4 vurulsun, xm də neçədir? 0,5. Bu bizə neçə verəcək? 20 metr. Deməli, 10 saniyə ərzində neçə metr yol gedəcək? 20 metr yol gedəcək. Doğru cavab hansı variant oldu? A variantı. Növbət testimiz 21-ci testdir. Harmonik rəqs edən maddi nöqtə O tarazlıq vəziyyətinə B kənar vəziyyətinə hərəkətdir. Necə hərəkətdir? Bax, biraz öncə dediyimiz kimi, gəlin bunu biraz yeniləyək. Deməli, hal-hazırda bu vəziyyətdədir. Amma normalda harda olmalıydı? Normalda isə burada olmalıydı. Deməli, nədir? B kənar vəziyyətinə gəlir. Yaxşı, tarazlıq vəziyyətinə biz bilirik. Nələr? Biz bilirik ki, V nədir? Maksimumdur. Yəni, sürəti maksimumdur. Yazırıq. V bərabərdir maksimum. Amma A nəyə bərabərdir? Sıfıra bərabərdir. Amma bu nöqtədə isə V sıfıra bərabərdir. A nədir? Maksimumdur. Onda bu nöqtədən, tarazlıq vəziyyətindən bura gələn zaman təcil neynədir? Sıfırdan maksimuma qədər artdı. Onda biz hərəkətimiz artan təcillidir. Təcil artdı. Amma sürət, fikir verin, maksimumdur burada. Burada isə sıfırdır. Deməli, sürətimiz neynəyəcək? Azalacaq sıfır olması üçün. Deməli, sürət isə azaldı. Onda hərəkətin adı nə oldu? Artan təcillə yavaşlayan hərəkət. Var mı elə variant? Artan təcillə yavaşlayan. Doğru cavab hansı variant olacaq? D variantı. Harmonik rəqs edən maddi nöqtənin B kənar vəziyyətindən O tarazlıq vəziyyətinə hərəkəti necə hərəkətdir? Biraz öncə yazdıqlarımızı yenə yazaq. Bu nöqtə, bir də bu nöqtə verilib. Bu nöqtədə biz bilirik B kənar vəziyyətində. V nəyə bərabər? Sıfıra. A isə nədir? Maksimumdur. Gəldik, bu nöqtədə isə V maksimumdur. A isə nədir? Sıfırdır. A da bərabərdir sıfır. Onda A'mız maksimumdan bu istiqamətdə gələndə sıfıra doğru gəlirsə, deməli, təcilimiz neynədir? Azaldı. Əksinə, sürətimiz sıfırdan maksimuma doğru gəlirsə, deməli, sürətimiz neynəyəcək? Artacaq. Onda biz hərəkətin adını necə deyə bilərik?
azalan təcillə yeyinləşən. Doğru cavab hansı variantı olacaq? C variantı olacaq. Növbəti testimiz yenə 23-cü testdir. Rəqs tezliyi 0.5 Hz-dir. Rəqqas A kənar vəziyyətindən B kənar vəziyyətinə neçə saniyə gələr? Gəlin biz periodu tapaq. Period tezliyin tərs qiymətinə bərabər 1/n-dür. 1/0.5 bizə neçə verəcək? 2 saniyə verəcək. Deməli, periodumuz 2 saniyədir. Bu nə deməkdir? A kənar vəziyyətindən B kənar vəziyyətinə, sonra oradan da geri A kənar vəziyyətinə qayıtmasına sərf olunan zaman neçə saniyədir? 2 saniyə. Onda bu A-dan B-yə gələndə o zamanın nəyini gəlir? Yarısını. Yəni ümumi zamanın yarısı. Onda neçə olacaq? A-dan B-yə gəlmə müddəti 1 saniyə olacaq. Bizdən də A kənar vəziyyətindən B kənar vəziyyətinə gəlmə müddətini soruşur. O da hansı variantı oldu? B variantı. 23-də deməli B variantı olacaq. Növbəti testimiz 24-cü testdir. A və B nöqtələri arasındakı harmonik rəqs edən cismin rəqs periyodu 2 saniyədir. A nöqtəsindən rəqsə başlayan cisim 9-cu saniyənin sonunda harada olar? Diqqətlə baxaq. Deməli, bizim periyodumuz neçə saniyədir? 2 saniyədir. Mənə də verilən zaman 9 saniyədir. Deməli, bu 2 saniyə, daha doğrusu 9 saniyə nə qədər dövr edəcək ona baxaq. N bərabərdir. Kiçik T bölünsün böyük T-dir. Kiçik T-miz neçədir? 9-dur. Verilən zaman 9 bölünsün 2. Bizə neçə verdi? 4,5. Deməli, 4 dənə tam dövr edəcək. İşim yoxdur. 4 hissəsini atdım. 0,5 hissəsinə biz fikir verməliyik. Deyir ki, A və B nöqtələri arasındakı harmonik rəqs edən cismin rəqs periyodu 2 saniyədir. A nöqtəsindən rəqsə başlayan cisim 9-cu saniyənin sonunda harada olar? Bax, 4 dənə tam dövr elədi. İndi A-dadır. Bizə neçə qalıb? Yarım saniyə qalıb da. Elə deyilmi? Daha doğrusu 4,5. O yarısında hara gələcək? Bax, yarısını. B-yə gələcək, amma geri qayıda bilməyəcək. Deməli, nədir? B nöqtəsindən gəlir, amma geri qayıda bilmir. Deməli, hansı nöqtədə olacaq 9-cu saniyənin sonunda? B nöqtəsində olacaq. Doğru cavab hansı variant oldu? Əlbəttə, A variantı olacaq. A və B nöqtələri arasındakı harmonik rəqs edən cismin rəqs tezliyi 0,125 Hz-dir. O tarazlıq vəziyyətindən sol tərəfə rəqsə başlayan cisim 6-cı saniyənin əvvəlidir. 6-cı saniyənin əvvəli 5-ci saniyənin sonu olduğuna görə biz 5 saniyə haqqında düşünəcəyik. Bizə 6 saniyə haqqında düşünməyə ixtiyarımız yoxdur. Neçə saniyə haqqında düşünəcəyik? 5 saniyə haqqında düşünəcəyik. Yenə tezlik verilib periyoda keçid edək. Nə idi? T bərabərdir 1 bölünsün n-dür. 1 bölünsün neçə olacaq? 0,25, 1-i 0,25-ə bölsəm 4 saniyə olacaq. Periyodumuz 4 saniyə. Gəlin, N-i də tapaq. N bərabər kiçik T bölünsün böyük T-dir. Kiçik T 5-dir, böyük T isə nədir? 4-dür. Bu nə verdi? 1,4/1. Bax, 1-i silirik. 1-lə işimiz yoxdur, tamdır. İndi 1,4/1 nə deməkdir? 4 bərabər hissənin ancaq 1-ni gedəcək. Yaxşı, indi baxaq. O nöqtəsindən tarazlıq vəziyyətindən sola doğru hərəkət edir. Deməli, bir dəfə belə getdi, geri qayıtdı, sonra nədir? B-yə gəldi, sonra geri. Bir tam periyod bitdi. Sonra bir tam periyodun 4/1-ni gedəcək. Nəyini getdi dedik? Bir tam periyodun 4/1-ni gedəcək. Deməli, 4/1-ni gedirsə, gəlib hansı nöqtəyə çatacaq? A nöqtəsinə çatacaq da, elə deyilmi? Deməli, hansı nöqtədə olacaq? 1,4/1-də A nöqtəsində olacaq. Yəni 1, 2, 3, 4 tam periyod bitdi. Amma 4/1-i nədir? A nöqtəsidir. Doğru cavab hansı variantı oldu? C variantı olacaq. Deməli 25-də C variantı. Rəqs edən maddi nöqtənin impulsu hansı nöqtədə ən böyükdür? Biz bilirik ki, impulslu sürətdir. Tarazlıq vəziyyətində ən böyük olur, yəni 3 vəziyyətində. Doğru cavab hansı variantdır? C var. Ümumiyyətlə, impulslu sürətdir, kinetik enerjidir. Bunlar tarazlıq vəziyyətində maksimum qiymət alır.
Rəqs edən maddi nöqtənin təcili hansı nöqtədə ən böyükdür? Tarazlıq vəziyyətindən maksimal uzaqlaşdığı nöqtələrdə. Yəni, bir nöqtəsi uyğun gəlir. Doğru cavab hansı variantı oldu? A variantı. Növbət testimiz səhv eləmirəmsə 28-ci testdir. Rəqs tezliyi 22 Hz olan maddi nöqtənin 40 saniyə ərzində neçə rəqs edər? Biraz öncə düsturunu yazmışdıq. Kiçik T bölünsün böyük T'dir. Kiçik T'miz neçədir? 40-dır. Böyük T'miz 2-dir. Yox, burada tezlik verilib. Biraz diqqətli olaq burada. Tezliyin düsturu nə idi? Nü bərabərdir. N bölünsün T'dir. Buradan N'ni tapsaq, nü vurulsun T olacaq. Nüyümüz neçədir? 2-dir. T'miz də neçədir? 40-dır. O da bərabər 80. Neçə dövr rəqs edəcək? 80 rəqs. Doğru cavab D variantı. Harmonik rəqsin qrafiki verilmişdir. Hansı hallarda rəqs edən cismin sürətinin modulu ən böyükdür? Tarazlıq vəziyyətində demişdik nədir? Ən böyükdür. Tarazlıq vəziyyətində. Bir nöqtəsində ən böyük olmayacaq. 2 nöqtəsindən böyük olacaq. Bir də 4 nöqtəsində ən böyük olacaq. Doğru cavab nədir? 2 və 4 doğru cavab Y variantı olacaq. Amma ən kiçikdir soruşsaydı, bu təpə nöqtələrində təcil maksimum olsa da sürət ən kiçikdir. Məsələn, bax, bu tarazlıq vəziyyətlərində, bura düşən nöqtələrdə sürət maksimumdur. Kinetik enerji impulsdur maksimum. Amma təcil nədir? Sıfırdır. Amma bu nöqtələrdə isə hər üçü, yəni kinetik enerjidir, sürətli impulsdur, sıfırdır. Amma təcil nədir? Maksimum qiyməti alır. Bu halda belə yanaşa bilər. Harmonik rəqsin qrafiki verilmişdir. Hansı hallarda rəqs edən cismin təcilinin modulu ən böyükdür? Təcilin modulu ən böyükdürsə, deməli, tarazlıq vəziyyətdən maksimal uzaqlaşdığı nöqtələri götürürük. Bu da 1 və 3 nöqtəsidir. Doğru cavab hansı variantı oldu? A variantı. Eyni müddət ərzində birinci rəqqas N, ikinci rəqqas isə 4-dən rəqs edir. Rəqqasların rəqs periodlarının T1-in T2-yə nisbətini tapın. Maraqlı bir sualdır. T'nin düsturunu biz bilirik. T bərabərdir. Kiçik T bölünsün N'dir. Burada diqqətlə baxaq. T zaten sabitdir. N-lə necə asılıdır? Tərsdir. Mən T1-in T2-yə nisbətini yazmaq istəsəm, N2 bölünsün N1 yazmalıyım. N yerinə T yazdım. N1 yazmalıyım. Onda T1 bölünsün T2 bərabərdir. N2'miz neçə rəqs eləyir deyir? 4 rəqs. 4 N deyir. Birinci isə N rəqs eləyir. Bunlar ixtisari getdi. Nisbət nəyə bərabər oldu? 4-də doğru cavab hansı variantı oldu? Əlbəttə 31-də B variantı olacaq. B variantı oldu. Bəli. Növbət testimiz 32-ci testdir. 2 rəqqasın rəqs tezlikləri uyğun olaraq 5 Hz birdə neçə verib? 10 Hz verilib. Eyni zaman müddətində onların etdikləri rəqslərin nisbətini tapın. Tezliyin düsturunu biz bilirik. Nə idi? N bölünsün T'dir. Bu T ilə işim yoxdur. N-lə necə asıldır? N, nü ilə necə asıldır? Düz mütənsib asıldır. Onda mən N2 bölünsün N1 bərabərdir. Nü 2 bölünsün nü1 yaza bilərəm. Onda N2 bölünsün N1 bərabərdir. Nü2 nə qədərdir? 10'dur. Nü1 nə qədərdir? 5'dir. Bunlar getdi ixtisar. Bizə neçə qaldı? 2. Doğru cavab hansı variantı oldu? D variantı olacaq. 33. 2 rəqqasın rəqs tezlikləri x1 bərabərdir 2 kosinus 2 pt və x2 bərabərdir 4 kosinus 60 pt şəklində verilmişdir. İkinci rəqqas n sayda rəqs etdiyi müddət ərzində birinci rəqqas neçə rəqs edər? İkinci rəqqas deyil n sayda, deməli n2 bərabərdir n-dir. Bizdən n1'i soruşur. Sual. Omeganın düsturunu biz bilirik. Omega bərabərdir 2 pi n bölünsün nədir? T. T ilə işim yoxdur. N omega ilə necə asıldır? Düzdür. Məsələn, birincidə omega neçədir? 20 pi'dir. İkincidə omega 60 pi'dir. Onda mən necə yaza bilərəm? N 1 bölünsün, N1 bölünsün, N2 bərabərdir. Omega 1 bölünsün, omega 2'ye düz mütənsib asılır. Omega 1 nə qədərdir? Bax, omega 1 20 pi'dir. 20 pi bölünsün. Omega 2 isə 60 pi'dir.
61. N-i özü neçə verib? N içini. N verib. Onda burada 61 ilə bu getdi ixtisar. Burada 3 qaldı. 3N1 bərabərdir N-ə. Onda N1 nəyə bərabər olacaq? N bölünsün 3-ə. Doğru cavab hansı variantı oldu? E variantı olacaq. Harmonik rəqsin tezliyi hesablayın. Harmonik rəqsin tezliyini hesablayın deyir. Gəlin əvvəlcə perioduna baxaq. Baxırıq, bax. 4 dənə amplitud bir period verir. 2 amplitud. Bu da 4 amplitud. Bir period verdi. Sonra 1, 2, bu da 3, 4. 4 amplitud bir period verir. Deməli, neçə rəqs eləyib? 2 rəqs eləyib. 2N-dir. Əla. İndi bizdə də fikir verin. 2 dövrə sonda 4 saniyə vaxt sərf eləyibsə, onda biz periodu hesablaya bilərik. Və ya da tezliyi də hesablayaq. N bərabər nəyə yazmışdıq? N bölünsün T yazmışdıq da. Elə deyilmi? Rəqslərin sayı neçədir? 2-dir. 2 dənə rəqs eləyib. 2N elə 2 yazaq birbaşa. 2 bölünsün 0,4. O da bərabərdir. 2 vurulsun 4-də 10. Bundan bunlar ixtisar getdi. Bizə neçə dedik? 5. Deməli, rəqs tezliyimiz nəyə bərabərdir? 5 Hz-ə bərabər. Doğru cavab hansı variantı oldu? C variantı olacaq. Rəqsin periodu neçə saniyədir? Baxaq, yenə sayaq. 4 amplitud bir period bitir. 1, 2, 3, 4. Bir rəqs N, yəni bir dənə rəqs eləyib. Rəqsin sayı 1. 1, 2, 3, 4. İkinci burada var. Bir rəqs də burada. Bu da yarımdır. 0,5 deyə bilərik. Onda N nəyə bərabərdir? 2,5 rəqsə bərabərdir. Zaman isə, kiçik T isə neçədir? 10 saniyədir. Periodu hesablaya bilərik. Bu ikisi var. Periodun düstur necə idi? T bərabərdir. Nə yazmışdıq? Kiçik T bölünsün. Ne yazmışdıq? N yazmışdıq. O da bərabər. Kiçik T neçədir? 10'dur. N-də 2,5'dir. Yəni 125'i böləcək 4 saniyə verəcək. Demək, periodumuz neçə saniyədir? 4 saniyə olacaq. Doğru cavab hansı variantı oldu? D variantı. 35'də D variantı olacaq. Gəldik. Harmonik rəqsin qrafikinə əsasən rəqs edən maddi nöqtənin maksimal sürətini hesablayın. Gəlin hesablayaq. Görəsən maksimal sürət nəyə bərabərdir? Baxırıq, burada nəyə fikir vermək lazımdır? Amplituda. Vm-in düsturunu bilirik. Vm nə idi? Periodla geçsək. 4 deməyək 2 pi xm bölünsün t'dir. Yəni bu düsturla gedə bilərik. Yaxşı, xm-imiz var. Xm-imiz neçədir? 20'dir. 20 santimetrdir. Yəni 0,2 metr. Xm bərabər 0,2 metr. Period 1, 2, 3, 4. Burada bitdi. Əgər, bax, hər yarım 0,1'dirsə, onda bura neçə verəcək bizə? 0,4 verəcək, deyə bilərik. Bəli. Periodumuz 0,4 saniyədir. Gətirib yerinə pi-ni də 3 verib. Yerinə qoysaq Vm bərabərdir. 2 vurulsun, 3 vurulsun 0,2 bölünsün 0,4'ə. Bundan bunlar ixtisar getdi. Bizə nə qaldı? 3 metr bölünsün saniyə. Doğru cavab hansı variantı oldu? E variantı olacaq. Deməli, 36'da E variantı. Rəqs tənliyi x bərabər 0,4 kosinus 5t şəklində verilmiş maddi nöqtənin maksimal təcilini tapın. Maksimal təcilinin düsturunu biz bilirik. AM bərabərdir. Omega kvadratı xm-lə gedə bilərik. Yaxşı, bəs verilənləri yazaq. Bizə verilənlər xm nə qədər verib? 0,4 metr. Bəs omega nə qədər verib? 5 Hz verib. Bunda yerinə qoysaq AM bərabərdir. 25 eləyəcək. Omega kvadrat, yəni 5'in kvadratı 25 vurulsun. 10'da 4. Bu bizə 100 verəcək sürət. Məxrəcdə neçə? 10. Bu 100-dən 10 getdi ixtisar. 10 metr bölünsün saniyənin kvadratı. Doğru cavab hansı variantı oldu? B variantı. Növbəti testimiz 38-ci testdir. Harmonik rəqs edən cismin sürətin proyeksiyası zaman qrafiki verilmişdir. Cismin maksimal təcilini
hesablayın. Yenə verilənləri yazaq. Maksimal sürət nə qədərdir? Vm bərabər 8 metr bölünsün saniyə verilib. Periyodum nə qədərdir? 1, 2, 3, 4. 0.6-da bitdi. Periyodum isə 0.6 saniyədir. Gəlin biz təcilin düsturunu yazaq. Bizdən maksimal təcil soruş. AM bərabərdir. Vm vurulsun omeqadır. Omeqanın da yerinə periyodla olan düsturunu yazacaq. 2 pi xm belə deyək də 2 pi bölünsün xm verilməyib. T vurulsun nə yazacağım? Vm yazacağım. Yerinə qoyaq. Onda AM bərabərdir. 2 vurulsun pi 3'dür. T neçədir? 0.6'dır. Vurulsun Vm də 8'dir. Burada nələr? Bunlar ixtisar getdi. 80 qaldı. 80 metr bölünsün saniyənin kvadrat. Doğru cavab hansı variantı oldu? C variantı olacaq. Harmonik rəqs edən cismin təcilin proyeksiyası zaman qrafiki verilmişdir. Rəqsin amplitudunu hesablayın. Gəlin hesablayaq. Yenə verilənlərə baxaq. Bizim verilənlərimiz bax. 1, 2, 3, 4. Harada bitdi? Bir periyod burada bitdi. Deməli, T bərabərdir 0.4 saniyədir. Qəşəng. Sonra bizdən A-nı nə qədər verib? 60 verib. AM, yəni maksimal təcili 60 metr bölünsün saniyənin kvadratdır. Bunu da bildik. Gəlin biz A-nın periyoduna olan düsturunu yazaq. 4 pi kvadratı xm bölünsün nədir? T'nin kvadratı. Buradan xm tapsaq, xm bərabərdir. A t'nin kvadratı bölünsün 4 pi kvadratı olacaq. Yerinə qoyaq. Xm bərabərdir. A nə qədərdir? 60. Vurulsun. T nə qədər? 0.4 kvadratı %16 deyə bilərik. 4 vurulsun. Bu da 10 olacaq. Burada nələrsə ixtisar getməlidir. Bax, bu 4 ilə 16 getdi. 4 qaldı. Bu 0 ilə bu getdi ixtisar. Bizə 24 yuxarıda qalacaq. Yüzdə aşağıda qalacaq. %24 metr. Elə neçə santimetri? 24 santimetr olacaq. Doğru cavab hansı variant oldu? A variantı. Riyazi rəqqasın rəqs tezliyinin onun kütləsindən asılı qrafiki hansıdır? Riyazi rəqqasın rəqs tezliyinin düsturunu biz bilirik. 1 bölünsün 2 pi kök altdan nə yazırıq? J bölünsün L yazırıq. Bu da əlbəttə kütləsinin asılı deyil. Doğru cavab hansı variant oldu? Asılı deyil. Yəni 4-cü qrafik olan variantı olacaq. Y variantı olur. Yaylı rəqqasın rəqs periyodu onun kütləsindən necə asılıdır? Yenə periyodun düsturunu yazırıq. 2 pi kök altda L bölünsün J'dir. Əlbəttə, nə rəqs periyodu, nə rəqs tezliyi, nə də dövrü tezliyi kütləsindən asılı deyil. O da hansı variant oldu? 4 olan variant Y variantı olacaq. Riyazi rəqqasın rəqs periyodunu necə artırmaq olar? Periyodun düsturunu yazaq. 2 pi kök altda L bölünsün J'dir. Aha. Biz nə edə bilərik? Əlbəttə, ipin uzunluğunu artırmaqla, kütləsini artırmaqla kütləsindən asılı deyil. Amplitudunu azaltmaq, amplitudundan da asılı deyil. Uzunluğunu artırmaqla, bəli, elə uzunluğunu artırmaqla ipin nəyini? Periyodunu artırmış olacaq. Yəni, ondan kök altı düz mütənasibasıdır. Riyazi rəqqasın rəqs tezliyini necə artırmaq olar? Yenə yazırıq. N bərabər 1 bölünsün 2 pi kök altda J bölünsün L'dir. Kütlədən asılı deyil. Kütlələri olan variantları çıxırıq. Amplituddan da asılı deyil. Uzunluğunu artırmaqla. Uzunluğunu artırıramsa bu azalacaq. Demək, uzunluğunu nə etmək lazım? Azaltmaq lazımdır ki, artsın. Yəni, ipi qısaltmaq lazım. Doğru cavab hansı variantı oldu? E variantı. Harmonik rəqs edən maddi nöqtənin kinetik enerjisi hansı nöqtədə ən böyükdür? Tarazlıq vəziyyətində, yəni 3 nöqtəsində. Doğru cavab C variantı. Harmonik rəqs edən maddi nöqtənin potensial enerjisi hansı nöqtədə ən böyükdür? Təcilən böyük olan nöqtədə, yəni 1 nöqtəsində. Doğru cavab A variantı. Harmonik rəqs edən maddi nöqtənin B və C vəziyyətlərində təcillərinin modulları nisbəti AB və AC nəyə bərabərdir? Gəlin, indi biz onu tapaq. Burada bizə təcilin amplitud qiymətinin düsturu lazımdır. Təcilin amplitud qiymətinin düsturu necə idi? AM bərabər idi. Lap belə gedə bilərik. 4
Belə gedək. Omega kvadratı xm ilə gedək. Yəni yerdəyişməyi ilə necə asılıdır? Düz mütənsib asılıdır. Belə gedə bilər. Onda mən deyə bilərəm A B-nin A C-yə nisbəti x nəyin? B-nin x C-yə nisbəti olacaq. Yenə qoyaq. A B-nin A C-yə nisbəti x B neçədir? 20-dir. O birisi neçədir? 10-dur. Bunlar ixtisar getdi. Bizə neçə qaldı? 2. Doğru cavab hansı variant oldu? D variantı olacaq. Yaya bağlanmış yük A və B nöqtələri arasında harmonik rəqs edir. C və B nöqtələrində yayın potensial enerjilərinin nisbətini tapın. Potensial enerjinin düsturunu biz bilirik. K x kvadratı bölünsün 2-dir. Yerdəyişmə ilə necə asılıdır? Əlbəttə, yerdəyişmə ilə düz kvadratik asılıdır. Düz kvadratik asıldısı da mən nə yaza bilərəm? Y P C bölünsün Y P nə deyirik? Y P burada biraz düzəlş eləyək. Y P C bölünsün Y P nəyi soruşur? B-ni soruşur. Bərabər. Onda mən nə deyə bilərəm? X düz kvadratikdir. C-nin kvadrat bölünsün x nəyin? B-nin kvadratına. Yerinə qoyaq. Y P C bölünsün Y P B bərabər. XC nə qədərdir? XC 10 cm kvadrat nə verəcək? 100 verəcək. Bölünsün bu nə qədərdir? 20-dir kvadrat 400 verəcək. Bunlar ixtisar getib bizə 1 bölünsün 4 qalır. Mən həmin nisbət nəyə bərabərdir? 1 bölünsün 4-ə. Doğru cavab hansı variantı olacaq? E variantı olur. Tamam eləyək. Növbət testimiz 48-ci test olmalıdır. 48-ci testdə görürsən nə deyir? Deyir ki, maddi nöqtə A və B nöqtələri arasında harmonik rəqs edir. C nöqtəsinə maddi nöqtənin kinetik enerjisinin potensial enerjisinə nisbəti nəyə bərabərdir? Bax, bu C nöqtəsində maddi nöqtənin kinetik enerjisinin potensial enerjisinə nisbətini. Gəlin, bax, bu nöqtədə mən bilirəm ki, kinetik enerji sıfırdır. Y kinetik nədir? Sıfır. Onda tam enerji ancaq nəyə bərabərdir? Potensial enerjiyə bərabərdir. Y potensialı. Bax, Y potensialının maksimum qiymətinə bərabər. Bu da deyək ki, kx kvadrat bölünsün 2 deyək. Nə deyək? Kx kvadrat bölünsün 2. Deyə bilərikmi? Bəli. Elə gedək. K vurulsun. Yay deyir, yoxsa? Elə gedək də, başqa yolumuz yoxdur. X kvadrat bölünsün 2 deyə bilərik. Lap yerinə qoyaq. X-imiz neçədir? B nöqtəsinə söhbət gedir. 20-dir, 400 olacaq. 400K bölünsün 2 bizə 200K verəcək. Qalsın burada. Burada isə potensial enerji, bax KXM deyək bura. Burada isə potensial enerjini artıq mən bilirəm. Y potensial nə qədər olacaq? Kx kvadrat bölünsün 2-dir. Y potensial nədir? K vurulsun. X-imiz neçədir? 10 kvadratı 100 bölünsün 2. Bu da neçə verdi? 50K verdi. Həmin nöqtədəki nəyi? Kinetik enerjinin ani qiymətini mən tapa bilərəm. Y tamla mən nəyi çıxmalıyam? Y potensial çıxmalıyam. Y tam neçədir? 200K-dır. Çıxıram nəyi? 50K-nı. Demək, 200K-dan çıxıram 50K-nı. Çıxsam mənə neçə verəcək? 150K verəcək. İndi bax, bu nöqtədə, yəni bizim hansı nöqtəmizdə? C nöqtəmizdə kinetik enerji nə qədər oldu? Kinetik enerji 150K oldu. Potensial enerji nə qədərdir? Y potensial isə deməli 50K-dır. İndi bizdən nəyi soruşur? Kinetik enerjisinin potensial enerjisinə nisbəti. Yəni 150K-nı 50K-ya böləcək. Nisbət isə neçə verəcək? 3 verəcək. Doğru cavab hansı variantı oldu? B variantı olur. Liftin tavanından asılmış riyazi və yaylı rəqqasların rəqs tezlikləri nü1 və nü2-dir. Lift aşağı yönəlmiş J böyükdür A tərcih ilə hərəkət edərsə, rəqqasların rəqs tezlikləri necə dəyişər? Mən bilirəm ki, yaylı rəqs tezlik tərcihdən asılı deyil. Bu deməli dəyişməz.
Niyə? Nü bərabər biz 1 bölünsün 2 pi kök altda k bölünsün m yaza bilərik. Yəni nə tezliyi, nə də periodu təcildən asılı deyil, dəyişməz. Burada dəyişməz olacaq. Bəs ikincidə tezliyin düsturu necə idi? Daha doğrusu birinci halda tezliyin düsturu nü 1 deyək. Buna nü 2 olsun. 1 bölünsün 2 pi kök altda j təcilimiz aşağı deyir də, asılmış ayrılıq qasına nəsə deyib aşağı yönəlmiş. Aşağı dediyinə görə j minus a bölünsün l yaza bilərik. Buradan da a azalır, aşağı doğru hərəkət elədiyinə görə bunda tezliyi nə edəcək? Azalacaq. Azalar, dəyişməz, doğru cavab hansı variant oldu? C variant. 50. Riyazi rəqqasın asılma nöqtəsi yuxarı yönəlmiş a bərabər 3j təcili ilə hərəkət etməyə başlayarsa, rəqs tezliyi necə dəyişər? Yaxşı, rəqs tezliyinin düsturunu biz bilirik. Nü bərabər 1 bölünsün 2 pi kök altda l j bölünsün l-dir. Yəni, bu öz düsturudur. Amma təcillə yuxarı doğru hərəkət eləyərsə, o düstur 1 bölünsün 2 pi kök altda j plus a bölünsün nədir? L-dir. Bu düsturuna hesabı. İndi a-nın yerinə neçə j qoyuruq? 3j qoyuruq. Qoysaq, onda bizə nə qalacaq? 1 bölünsün 2 pi kök altda 4j bölünsün l qalacaq. Buradan çıxarsaq 2-ni, onda nü bərabərdir 1 bölünsün 2 pi vurulsun 2 kök altda j bölünsün l. Bax, bu düstur neçə dəfə artdı? Əlbəttə 2 dəfə artmış olacaq. Doğru cavab hansı variant oldu? D variantı olur. Yəni, burada doğru cavab D variantıdır. Deməli, əziz izləyicilər, biz 1-dən 50-yə qədər olan testlərin izahını verdik. Növbəti testimiz, yəni video izahımız 51-dən 100-ə qədər olan hissəsinin izahı olacaq. Həmin video izahda görüşmək ümidi ilə sağ olun, özünüzdən müğayət olun.